Əliyevdə Trump, İlham Əliyev və Paşinyan özü də dedi ki, qol çəkmək istəmirdilər. Mən dedim, uşaqlar, ağlınızı qaçırmısınız siz, mənlə ticarət eləmək istəmirsiniz və mən deyir, barmaq silkələdim və qol çəkdilər. Açıqca deyir ki, mən bir loru dilində desək, qulağına tutum, qol çəkdirdim, belə deyək. Və deyələmədilər, qol çəkməyən vaxtı Trump bunları anladıbdır. Əsas da qol çəkmək istəməyən İlham Əliyevdir, Paşinyanın bir şey yoxdur, o hazırdır qol çəkmək. Deyələmədilər, İlham Əliyev qol çəkmək istəmirmiş, deyir ki, Putin'dən mən icazəsini almışam, narahat olmayın, qol çəkin. Qol çəkəndən sonra ikisini də Ağ Evdən it kimi qovubdur. İt kimi, baxın, nə yemək verdi. Bir dənə Paşinyanı yola saldı, bir fikir verin, İlhamı yola saldı, eləcə salam verdi və salam. Başqa onun dalından düşsün Paşinyan kimi, xanımınla gəlsin yola salsın, belə şey olmadı. Və ikisini də ən əsas da İlham Əliyevi Ağ Evdən it kimi qovub. Deyib ki, Zelenskiyə görə mən Putin'lə üzgöz olmuşam, dalaşmışam, sizə görə də Putin'lə üzgöz olası deyiləm. Bundan əlavə, Ağ Evdə səhərdən axşama saxlayıb İlham Əliyev və Paşinyanı ac saxlayıb. Birisi heç nə götürmək olmaz Ağ Evə. Tam ələyək, heç nə, yoxlamadan keçir Ağ Evə. Heç nə götürməyə qoymayıblar, acından ölürmüşlər. İlham Əliyev bəyləri göndərib ki, get o Trump'ın adamlarından soruş gör. Bunlar bizə ziyafət, yemək verməyəcəklərsə, oradan çöldən, hamburgerdən, dönərdən, nəsə bir şey tap, pizzadan, zaten tap gətir. Təsəvvür edirsiniz. Və bəylər Əyyubov gedib, hamburgerini gətirirlər, onu da içini eşəliyiblər, belə tərtəmiz eşəliyiblər, hər yeri belə xancam. Gətirirlər İlham Əliyev və Paşinyan hamburger yiyirdi. Deyib ki, qol çəkməsəniz, buradan buraxan döyüləmisiniz. Dağlığınızı dağıdacaqsınız. Qol çəkənə kimi anladım ki, Putin'in icazı almışam, qol çəkəndən sonra da ikisi, əsas da İlham Əliyevi qovalayıb. Ay, nətər rəzalətlər, mən deyəndə inanmırdınız, eləməz. Ay, saqqal yoxdur sana, ağıl adam saqqala baxmır, eyvallah. Ay, dedim mi, götünə pas soxular Ağ Evdə İlhamı. Ay, dedim mi, İlham Əliyev qol çəkmək istəmir. Ay, dedim mi, həmən bu indi Trump deyənlər var, isə. Trump dediklərini, mən, onlar Ağ Evdə ola, mən onları dedim mi sizə? Dedim mi? Mən, heç kim deməyəndə, görüşdə neçə gün qabaq dedim, bu sülh müqaviləsi deyil, bu memorandumdur. Mən neçə gün qabaq dedim, İlham Əliyev adam yerinə qoymayıblar. Mən neçə gün dedim ki, İlham Əliyevi Trump pis günə qoyacaq. Mən deyir, hələ siz gözləyin, hələ gələn ay gözləyin, görün İlham Əliyevin başına nələr gəlir. Sadəcə Trump, İlham Əliyev gedirdi. Alyaskada da Putin, Qafqazı Trump Qafqazı Putin'ə verdi. Sadəcə Amerika, Avropa, dünyanın böyük gücləri uçub quşdan tuturlar. Eşitmişsiniz mi Afrikada hansısa bir diktatoraya veya bu Orta Doğuda haradasa bir diktatora ilə gəlsin, Amerika savaşsın, Almanya savaşsın, İngiltərə. Görmüşsünüz? Yox, bir diktator nə? Hansı o diktator yetişdirmişdi, o diktatorun başına qapa salıb məhv edirlər. Və salam, öz istədiklərini də gətirirlər. Amerika belə eləyir, İngiliz belə eləyir. Mən dedim mi ki, Alyaskada Trump İlham Əliyevi Putin'ə satdı. Mən deyirəm bunu. Mən deyirəm. Yavaş-yavaş da Trump'ın İlham'a soxduğu pas qabağınıza çıxır eləm yavaş-yavaş. Hər gün olmazsa 2 günün biri, kişinin yanında söhbət olar da, ay Trump. İlham Əliyev dəli olub, deyir ki, kişinin yanında söhbət olar. İndi güya ki, götünü qumarda qoyar, arvadını qumarda qoyar İlham Əliyev dövdə. İlham Əliyev ki, 2 gündən bir belə eləyir. Deyir ki, kişinin yanında söhbət olar da, burada qoyda saqqal ki, qol çəkdirdi, uşaqlar belə, uşaqlar elə. Bu nəkər məni biabr eləyir, deyir. İlham Əliyev dəhşətdir.